O zamanlar bir yaxşı oğlan var idi. O zamanlar bir yaxşı oğlan var idi. Kriminal avtoritetlerin əlaqəsi o Gəncədə bir oğlan var idi. Samuqda çox olurdu. Samuqdan idi. Gəncənin Samuq elə bir rayonudur deyə. Deməli adı ya Miri idi. Spirt Miri deyirdilər. Spirt alveri ilə məşğul idi. Şəmsi də o vaxtlar o bölgədən idi. O bölgədə idi. Ancaq Şəmsi qoltuğunda orada burada evdə araq basır, doldururdu evdə, orada burada. Qoltuğunda tutur, araq satırdı. 2 gündən bir polis aparıb canını alırdılar, nəm rüşvət alırdılar, buraxırdılar. İtlər sağlayır. Deməli Şəmsi bu araq bana belə can, fəşanlıq, meyil, bu arağı qablaşdırma bir şey anlayışı olduğuna görə Miri, Spirt Miri, hansı ki onun zavodu, fabriki var. Spirt Miri bunu, həllən Spirt Miri Dostoyna olan olubdu. Amma bunu həlləm qəlləm adamı Şəmsini gətirib yanına. Deməli, Şəmsini gətirib yanına, Şəmsi gəlibdir və şirkətin deyək ki, gəlirləri fısqırıqdır, fısqırıqdır. Yəni daha çoxalır. Necə çoxalır? Dəyərli vətənlərim, deyim sizə. Spirt Miri qoltuğunda araq satan Şəmsini, Şəmsi Səmədzadəni, o qara corablı ceylanı yanına gətirəndən sonra Şəmsi bu Spirt Mirinin malı Türkiyədən gəlirdi. Və Şəmsi deyib ki, o malı gətirmək mənli idi. Və Spirt Mirinin xaricdən gələn malına, qablaşdırmağına hamısına baxırdı Şəmsi. Yəni bir növ fabriki deyək, zavodu şərikli idarə eləməyə başladılar. Çünki o qədər gəlir əldə elədi ki, o qədər həlləm qəlləm adam idi ki bu. Oy, oy, boy, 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 boy. O qədər həlləm qəlləm adam. Həlləm qəlləmlikdə elə mənim qonşum oxşuyur Tovuzda. O Şadıq Sarayının böyüyünə. Rusiyada lotereya, bir orayla bura 1 saat fərq var. Lotereya oxunanda tez bu adam lotereyaçılarına əlaqəli idi. O bileti götüzdürürdü. Tez güya o bileti utdu deyə ortaya qoyurdu. Və 7 dəfə udmuşdu. Əfsuslar olsun ki, 4 dəfə də həbsdə yatmışdı. Amma nə olsun, belə həlləm qəlləm adamlar nazirlərimizə İlham Əliyev rejiminə lazımdır. O nazir, o kənddən dondar quşudan gələn ki, onu qaldırdılar. Nığır, nığır elədilər, gətirdilər, bir bəy elədilər bunu. Halbuki pedofilin biri idi. Neyse, değerli vatandaşlarım, değerli soydaşlarım. Çok mühim. Bir de görsen kimese söz vururam. Bir de kimese söz vururam. Gıcıklanır. Gıcıklanmayın, hele bu jurnalıdır. Narazı da kalma ki. Allah'ına şükür elə, dərinə getmə. Dərinə getsem ora kara maskallar tökülür. Kara maskallar. Ben bilirim neden danışıram. Ben bilirim kime ne kadar, hansı tepte iğneni vururam. Demek değerli vatandaşlarım, değerli soydaşlarım. Spirit Miri Option getirdi. Spirit Miri deyilən, necə deyim, araq istehsal edən bir müəssisəsi olan adam bu qoltuğunda araq satan Şəmsi Səmədzadəni gətirdi yanına və bunun əsas malı, məhsulu spirti Türkiyədən gəlirdi və Türkiyədən malın gəlməsinə artıq həvalə elədi. Spirit Miri həvalə elədi Şəmsi Səmədzadəyə, bu gicdallağa. Şəmsi Səmədzadə Türkiyədən su vurub gətirirəm Azərbaycana deyərək ancaq tıra, o kafe tırlar var idi o, tırlara spirti vururdu, spirti. Və qabaqda 2-3 cərgə su qoyurdu, su kasetləri qoyurdu. Yəni o vaxtı suya gömrük vericisi yox idi. Yəni baxırdı gömrük, o vaxtı bu dərəcə aparaturalar da yox idi. Baxırdı oraya 2-3 cərgə sudur, yəqin hamısı sudur da, tırın hamısı sudur. Mineralli su, nəbləndən su, vəsələn keçirirdi. Amma tırın hamısı spirt idi, spirt. İndi o boyda tırın spirtini qatırdılar, düzəldirdilər, araq eləyirdilər və xalqa satırdılar. Ən çox da elə Beyləqan tərəfə, o tərəflərə satırdılar. Yadınızdadır da? Köhnə qulluq eləyən adam, it arağı deyirlər ha, üzüm arağı, it arağı. Bax, həmən o araqları, hamısını bunlar düzəldirdi. Ən çox da zəif nöqtələrə, hərbi hissələrə, regionda bu qərb zonasına verirdi. Bakı zonasında satılır, daha az satılır. Amma ən çox qərb zonasında satılır. Deməli, Spirit Miri günlərin bir günündə, daha burasını deyənmərəm, Şəmsi Səmədzadənin əlinlə, Şəmsi Səmədzadənin elə istəyinlə, Şəmsi Səmədzadənin pulu çoxalır. Çünki həmən vaxt Şəmsi Səmədzadə artıq bir neçə arvadın xoşuna gəldiyinə görə ərini öldürüb yatağına soxmuşdu. Artıq bir neçə qadını artıq zorlamışdı. Çox zorlamışdı. Çox zor açılaymışdı. Sən Şəmsi Səmədzadə çox oğraş adam olmuşdu. Onun kimi həyatda oğraş adam olmayıbdı. Onun kimi oğraş adam olmayıb həyatda. Hansı qadına xoşu gəlirdisə, onu hər şeyindən keçərdi onu yatağına basmaq üçün. Və lazım olsa ərini öldürdürürdü, lazım olsa içəri bastırırdı. Deməli Şəmsi Səmədzadə pullandı, pullandı, pullandı. Hətta gəldi miri qədər pulu oldu belə, miri qədər az qala. Miriyə çatmazdı, miri çox zəngin idi. Ancaq bir savaş düşdü, mirini Coranboy Mirini güllələdilər. Deməli, razborka oldu, dəyərli əməkdaşlarım. Hansısa bir razborka oldu. Nə oldu? Axırı ki, mirini güllələdilər, öldürdülər. Spirt mirini. Və Şəmsi Səmədzadə onun şəriki idi. Bütün sərvətinə qondu Şəmsi Səmədzadə. Və razborka atışma oldu. Aləm dəydi bir-birinə. Coranboy Gəncə arasında atışma oldu. Yəni, atışma eləyən tərəf mirinin adamları idi. Miri kriminallarla bağlı idi, avtoritetlərlə. Dostu verir, Mədava ya Miri öldü, Mirinin payını bizə verir. Mirinin payını bizə verir. Şəmsi də vermək istəmədi. Coranboy Gəncə zonasında arası atışma oldu və 2 nəfərin də ölümünlə nəticələndi və Şəmsi də oradaydı. Şəmsi o pulu verməmək üçün razborka oldu və orada atışma oldu, 2 nəfər öldü. Öldü.
Şəmsinin heç nə yoxdur. Küçədən keçən itə də borcu var. Axırıncı evləri, mevləri, hamısını qardaşları dağıtdı. Bütün türməyə düşən kimi, ömrü verilən kimi, bütün əmlakını qardaşları, hamısı qarmadağın elədi, hamısını dağıtdılar. Axırıncı kubiklərinə qədər satdılar. Amma nəyi olmasa da Şəmsinin bu saat bir yarım milyonluq qəşəng bir evi var. Başqa şey olmasa da. Onu da kreditə qoyub, kreditə qoymaq istədi. Pul götürsün, mən sahibkar, nə bilim, nə, o da olmadı. Mən dedim mi? Ay Şəmsi, sən türmədən çıxanda dedin ha. İş adamıyam, Azərbaycanı qaldıracağam. Azərbaycanı nə bilim, çiçəkləndirəcəm. Mən minlərlə, on minlərlə insanlara çörək verəcəm. Dedim mi, sənin ananı donba alıb qayıracaqlar. Dedim mi? Dedim mi, bu İlham Əliyev sənin götünü qayıracaq. Dedim mi? Dedim mi, nə danışsın, Azərbaycan iş adamı, özlərindən başqa iş adamı qoyublar, hamısını darma diyar eləyiblər. Azərbaycan iş adamı olmaq üçün ya gələk Yezdi Kürd olasan, ya erməni olasan, ya da ərəb olasan, Mehribanla yatan ərəb, ya Leyla'yla yatan ərəb. Mən dedim mi? Dedim mi, ay Şəmsi, dedim mi? Bunu da qarşılayırlar, toy, düyün, nə bilim nə. Necə deyərəm, ədələm, dəyərli soydaşlarım, deməli Şəmsi, deməli nəyə görə türmədə olur? Deməli, Şəmsi pox yiyir, qələt eləyir. Şəmsi Zakir Qarolova şillə vurubmuş da, söyüş söyübmüş da, ona görə tutulub, yalan söhbətdir. Hamısı yalan. Zakir Qarolova həmin vaxtı Gəncə tərəfdə işləyirdi. Bir prokuror idi, səhv eləmirəmsə. Heç onu soruşmadım, amma Gəncə tərəfdə işləyirdi. O zaman mübahisələri olubdu. Bu araq zavodu, o Şəmsinin əlində olan əmlaklar, Milidən qalan əmlaklar. Yəni bilirsiniz də, bəylər Əyyubov, Gəncə, Goranbu, Gəncə zonasına kuratırdıq. O zamandan bəylər gözü düşüb ona. Necə ki sən deyirsən, ya, kaş oğlum böyüyəndə məsələn, orada bir ev alardım, ya bu burada işləyərdi. O zamandan da bəylər Əyyubov, ölən qardaşı, böyük qardaşı, böyüyüm ölüb bilməm az. O gözü düşmüşdü elə o vaxtdan. Gəncə, onun anası da o tərəfdəndir də. Oranın hacısı, hocası olub, götəlləməli şey olubdu arvad. Hər nəyisə, o tərəfdə olubdu. Yəni bəylər Əyyubov, qardaşı yakırını o vaxtdan, Heydərin vaxtından da qabaqdan Gəncəyə atmışdılar. Və dəyərli vətəndaşlarım, bununla düz gəlmirlər. Bunu xoşu gəlmirdi. Gözü götürmürdü bəylərin qardaşının. Bəylər Heydər Əliyev gəlib, təsəvvür edin, neçə ildir. Bıçağın dalı kəsirib, bəylərin qabağı kəsirib, bıçağı. Yəni bunun gözləri götürmürdü. Üstəlik də Qandırabad biznes, Gəncədə gözəl yerlərə əl qoyur, kişilikdən danışır, nə bilim, lotluq eləyir də bir növ Şəmsi. Və Zakir Qarolova dedilər ki, Bəylər Əyyubov, ölən qardaşı, Zakir Qarolova dedi ki, o ölən adamların da bütün cinayətini bunun belinə vurursan, özü də orada olub, amma əli olmasa da, bu güllələməsə də, bunu belinə vurursan, bütün o Türkiyədən gətirdiyi Qandırabad, Araq, biznes, hər şeyi bunun belinə vurursan, bunu basırsan ömrü içəri. Ömrü içəri bassan, Bəylər Əyyubov Heydər Əliyevə deyəcək, səni Bakıya, vəzifəyə gətirəcək. Bir neçə bab elə işini gör və səni vəzifəyə gətirəcək. Və o vaxt Zakir Qarolov da bunu yoxdan var elədi. Bunu ömürlük basılmamalı adam ömürlük bastı və bu veya bir neçə işləri gördü və bir neçə işlər üçün də bu erməni Zakir Qarolovu məruz elədilər. Heydər Əliyev belə bir adam var, dəyərli adamdır, sifariş yerinə yetirən adamdır və Zakir Qarolovu belə əməllərindən dolayı gətirdilər vəzifəyə. Qaldı ki, nə Zakir Qarolova şillə vurubdu adam, nə Zakir Qarolova söyüş söyübdü adam. Onun elə götü də çatmazdı onu eləməyə. Heydər Əliyev təzə gəlibdir. Camaat cıngırını çatmağa qorxur. Nəm Heydər Əliyev neçə ildir şey vəzifədədir. Bıçağın dalı kəsir, qabağı kəsir. Bax, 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 bax. Bu adam tutubdu, Zakir Qarolova söyübdü. Özdə bəylərin qardaşının ailəvi dostu olan Zakir Qarolova. Eyyub idi, nə idi adı bilmirəm. Qardaşın adı yadımdan çıxdı.